Rahmet ama gözlüğün arayısı unutmayın. Sadece çıkışın bir deyip. Hadi de gel. Ha bulandı. Açsın be. Bir dakika sen bitiyor da kişiye. Bir dakika bu mikrofonda. Ver hemen. Hayır hayır çakın. Aç çakın graba. Çeksin çakın graba. Hayır çıkma o kurda çıktı şeydi. Selim. Bir dəqiqə almışdım mən qabağımı kəsəsiz, hə? Sənin qabağını kəsmir, mən kəsmişəm sənin qabağını. Bəbə nədir? Yox, siz görmürdünüz ki, biz cəmaatı itələyirdik, söylə ki, olmaz bunlar buraxılmalı. Hə. Onlar indi biraz əsəbləşiblər. Mənə deyirlər ki, etibarla... Sizin özünüz, bir dəqiqə, siz özünüzü eşitdiniz, sizi çəkirdim, məncəsiz getmək, doğrudurmu? Deyir ki, mən mədəbanı verir, rəsimi verir. Gel, gel, gel.
5 il mən döyüşməmişəm Əliyev gəlsin bura qardaş. Hə. Dedin xalqa tərəfdar yanı xahiş edirəm. Ha bir dəqiqə sözümü deyirəm. Ha mən tanıyıram aşevində dolaşıb. Bir dəqiqə. Deyirətimiz olsun. Mən adam yaxşı. Məni sağ salın sən gəl bir dəqiqə. Mən nə günə salım. Ay qulaq asın indi eşitmədə. Mən heç kimi gətirməmişəm. Sakit ol. Özəl söhbət. Mən yığmışdım sizi qoşmağa çıxıb. Sakit. Mən nə edim mən hər şeyi. Başım orada nə var nə açıqlar. Rəhim mənim başım orada nə var nə açıqlar. Xayr otur, yaxşı, hələlik. Sağ ol, sağ ol. Bilirsən bizim başımda. Xudafiz sahibə. Bəxtiyarla göndərmişdir oradan komandir batalyonu. Orada bizim başımda it var. Bəxtiyarla bir yerdə. Sənin göndərdiyin adam. Yaxşı, tarif, tarif, salamat. Yaxşı, tarif, sakin. Sakin, sakin. Dəyimiz, dəyimiz.